Ruh aynası axtarıram. Ruh əksimi üzərində cizgi-cizgi, naxış-naxış yansıdasın. Varlığımı qəlb gözündə batin olan mənim kimi anlayası, qəlb sultanı, dərd dərmanı, bir baxışla min kəlməni qavrayası, ruh aynası axtarıram. Ürəyimdə məskən salan büt heykəllər sındırası. Yusuf adlı bir eşq üçün Yaqub kimi kör gözlərə Allah lütfü bir köynəklə şəfaətə yol açasın. Zinadan üz döndərməklə Züleyxaya göz yuması zindanlardan aydınlığa, səfalətdən fərahlığa ucalasın. Ruh aynası axtarıram. Musa misal torpaqlarda qıvrılaraq, təvazu ilə eşq bulası, Sinada Rəbbin tapası, ona dayaq olsun deyə Harun kimi dost olası, ruh aynası axtarıram, ruhuma əlac olası, cüzəm olan əməlimi İsa əli sağallası, həvarinin fitnəsindən Allah elmi qurtarası, səbr əyyub axtarıram, dərdlərimə şükür edib bu günümə həm dedəsi dili Davud axtarıram, heç bir qəlbi sındırmayıb, saf dua ilə yüksələsin. Ruh aynası axtarıram. Gəlmiş keçmiş nəbilərin, rəsulların, hər birinin söz açaraq şəninə mət söylədiyi dörd kitabın hər birində ismi zahir və batində çəkildiyi yetimlərin ən gözəlin, insanların ən özəlin. Ruh aynası axtarıram. Abdullahın nur sülbündə, Məkkədə, Fatimə bətnində, Əbu Talibin beytində aləmlərə eşq saçasın. Dini İslamı yayasın. Ruh aynası axtarıram. Hirada oxu eşidən, hicrətinə boyun əyib, Məkkədən Yəsribə köçən, sura dostuyla sığınan, yatağın əliyə verən, Eşq dünyası, rəhmət gülü axtarıram. Təbəssümü zəkat sayan, Muhammed Mustafa'nın həsrətində Cəbrayılın qardaş deyə çağırdığı, gecə ikən alınaraq öncə Məscüdül Qüdsiyə, oradan Miraca qalxdığı ruh aynası axtarıram. O Sidrətül Müntəhanı məhəbbətlə keçən zatı, aləmlərə, Şəfaəti qiyamətə ümmətinə verən pakı, aləmlərə rəhmət gələn, İslam qoyan uca adı, Muhammədi Mustafanı, Allahümmə səllə ələ Muhammed və ali Muhammed.